Gedin oranı çəkin qardaş. Bütün bizə basqın olur. Bax. Onlar da hamısı basqın edir. Mənim günahım yoxdur. Deyə çəkin. Mənim çəkinlər. Mənim çəkinlər sən gəlmişsən. De onlardır bax. Gel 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 valideyn komitəsi bax pul yığın. Müəlliməni bəxmən vurmuşam səni. Gəl gəl. Nə çəkirsən? Bu qədər uşağı stresə salmışsın. Nə çəkirsən? Nə çəkirsən? Nə? Sən stresə salırsan. Siz müəllim salmışsınız. Sənin nə ixtiyarın var məktəb? Bura dövlət məktəbidir. Xeyr, gəl, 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 mən sənin evinə girə bilərəm. Mən sənin evinə girə bilərəm. Gəl, sən də bunu yığışdırdın da. Yıxdırmam ağzına, belə sizə müəllimlərdir, rüsvət ala. Ah, gəl belə müəllimlərdir, rüsvət ala. Rüsvət xor, mənim uşağım ölümdən qaydı. Mənim uşağım ölümdən qaydı. Sənin kimisi rüşvət almayın mənim anam. Süy müəllimə. Uşağın ölüm əmsinə çatdırıb. Baş gəlmiş hüquqlarımızı tələb eləmə. Hüquqlarımızı bax beləsindən rüşvət xor müəllimlər tərəfindən. Uşaqlar 3-3 dənə valideyn öyrədiblər. Uşaqları bax beləsinə ala salırlar. Beləsinə tərbiyəsizlik olmaz. Bəsdirin. Bax o müəllimə. Rüşvət xorun yekəsidir. Mənim anam toyuq satıbsa məni saxlayıb yetimçiliyinə. Amma sən rüşvət alala bugünkü gündə uşaqlarımı saxlamışsan. Rüşvət alala bax. Rüşvət alala, bax rüşvət alala siz uşağını saxlayıb. Anam söz ki, toyuq satıb mənim babam. Mənim babam toyuq satıb məni saxlayıb yetimçiliyinə. Amma sən... Mən valideynlərin yeməyini yiyib çəkirəm. Görürsün, onunla sözünü mənim əsləm. Sənin kimiləri pozulur. Beş prosesi pozulur. Düz dişə. Anlamasın, öyrən bir sağlığı. Sət çəkirəm. Sizin kimi müəllimlərdə rüşvət xor. Namussuz. Heç bir məsələn səllini tapın. Onu aydınlaşdırmaq lazımdır. Ona görə hücum çəkmək lazımdır. Hücum çəkmək yox, şu anda da niyə görə olmayan sözləri deyirlər? Dövlət orqansız, çağırın gəl belən cinayət olmaz. Siz qoymursunuz. Bizim işə müdaxilə edirsiniz. Bizim buraya gəlməyimiz lazım. Bizim işə müdaxilə edirsiniz. Bax, belən cin eləyirlər. Bax, görürsünüz. Bizim valideyni günahkar çıxardı. 2-3 dənə müəllimə valideyni öyrədirlər. Çıxardırlar ora. Uşağın dalında olmayan sözlər deyilir. Uşağın dalında olmayan sözlər deyilir. O körpə uşağın nədir günahı axı? Nədir o uşağın körpə uşağın günahı? Bizi göstərmə kamerayı. O yana çək. Zəhmin, nə baş verdi? Bax, gəldik məktəbə sizlə bir yerdə. Sağ olun, çəkiliş apardınız. Görürsünüz, 3-4 dənə müəllimənin öz valideyn qohumlarını, tanışlarını öyrədirlər, bax, beləncində şeylər. O bayaqlar müəllimə var idi, qışqıran özünü bağıran. O rüşvətlə öz balalarını saxlayıb. Amma mənim anam töyüq sata-sata, dər bir şey sata da mənim yetimçiliklə saxlayıb. Bu, o sözün yeridir. O körpə uşağı görünməz şər yaratırlar o. Özləri valideyn adları bu. Mənim yoldaşımdır. Tamam. Baxın, görün müəllimələr, baxın, hücum eləyirlər. Valideynin üstünə hücum eləyirlər. Orqan şişlərini Allah canını sağ eləsin ki, bugünkü gündə bizi qorudular. Yəni onlar, baxın, görün nə tərin. Özlərinə arxeyindirlər, özlərinə qümrənirlər. Prezidentimizə üzümü tuturam, vici prezidentimizə üzümüzü tuturam. Ki, bax, beləncində bazar olan məktəbi dağıtsın. Dağıtsın, belə məktəbi dağıtsın. Hamısı rüşvətxorlar yığılıb ora. Direktorla tutmuşdur, sakin. Hamısına qədər. Rüşvət xorluqdur, bazardır.